Salam, bugün mən sizə epilepsiya xəstələrinin yay aylarında diqqət etməkləri vacib olan məqamlar haqqında danışacağam. Bilirik ki, epilepsiya xəstəliyində pasientlər uzun dönəmli, illərlə, bəzən hətta ömürlük dərman qəbul etməlidirlər və yay aylarında bəzi nüanslara xüsusi diqqət etməkləri lazımdır. Xüsusən məktəb yaşlı uşaqlarda artıq tətil başlandığı üçün rejimlərini poza bilərlər və bu da dərman saatlarında problem yarada bilir. Vaxtında qəbul etmədikdə dərmanı epilepsiya olma ehtimalı, qıcolma keçirmə ehtimalı artır. Eyni zamanda yuxu rejiminin pozulması, yəni yuxusuzluğun özü belə epileptik tutmaların kəskinləşməsinə və tutmanın baş verməsinə səbəb ola bilər. Yay aylarında davamlı günəş altında olmaqdan qaçınmaq lazımdır. Xüsusən epilepsiyalı pasientlərdə davamlı günəş altında olmalar epileptik tutmanı tətikləyə bilər. Bəzi epilepsiya formaları var ki, bunlar fotosensitiv qıcolmalardır. Hansı ki, burada günəşin özü pasientin qıcolmasını tətikləyə bilər. Eyni zamanda səyahətə gedən zaman gecə uçmalarından, gecə yolculuqlarından çəkinmək lazımdır ki, yuxusuzluq olmasın. Çünki bildiyimiz kimi epilepsiyalı pasientlərdə önəmli olan dərmanın vaxtında qəbul edilməsi ilə bərabər bizim biodavranış strategiyası dediyimiz normal yuxu çox önəmlidir. Normal qidalanma, rejimlə qidalanma, xüsusən energetik içkilərdir, kofein tərkibli içəcəklərdir, bunlardan qaçınmaq lazımdır və monitordan kənar qalmaqda. Yay aylarında xüsusən bunu vurğulayıram ki, yenə uşaqların tətil vaxtına rast gəlir ki, bu zaman məktəblilər davamlı nəzarətsiz telefon, televizor, planşet qarşısında ola bilirlər ki, bu da yenə fotosensitiv qıcolmaların kəskinləşməsinə gətirib çıxara bilər. Sağlam olun.